Demokratik inkişaf animasiyalarının son epizodunu korrupsiyaya həsr edəcəyik. Bu mövzuya toxunmadan demokratik inkişaf haqda danışmaq mümkün deyil. Çünki bu inkişafa təsir edən əsas məqamlardan biri cəmiyyətin və idarəetmənin korrupsiyaya olan münasibətidir. Gəlin ilk öncə korrupsiyanın nə olduğunu yadımıza salaq. Əkinçinin bu mövzuda daha öncə hazırladığı animasiyasını videonun altındakı linkdən izləyə bilərsiniz. Korrupsiya ilə mübarizə hər bir hökumətin üzərində duran əsas vəzifələrdəndir. Təəssüf ki, heç bir cəmiyyət korrupsiyadan sığortalanmayıb. Məhz buna görə də ölkənin inkişafı hökumətin korrupsiya ilə nə qədər ciddi mübarizə apardığından asılıdır. Araşdırmalar göstərir ki, demokratik prinsiplərin və təsisatların təşəkkül tapdığı ölkələrdə korrupsiya ilə mübarizəyə daha ciddi yanaşılır. Yəni ki, dövlətin idarə etməsində demokratik prinsiplər və dəyərlər çox rol oynadıqca korrupsiyanın səviyyəsi də azalır. Bəs demokratik cəmiyyətlərdə korrupsiyanın az olmasına təsir edən institutlar hansılardır? İlk növbədə müstəqil və peşəkar media. Media müstəqil olduqda, işini rahat görə bildikdə və təzyiqlərə məruz qalmadıqda korrupsiya hallarının ifşa edilməsi ehtimalı daha çox olur. Media şikayətləri topluyor, araşdırmalar aparır, qanun pozuntusunu müəyyən edəndə isə bunu ictimailəşdirir və müvafiq orqanlardan tədbir görülməsini tələb edir. İkinci amil qanunun aliliyidir. Demokratik ölkələrdə məhkəmə həm müstəqildir, həm də güclü səlahiyyətlərə malikdir. Qanun pozuntusu baş verdikdə məhkəmənin qərarına qıraqdan müdaxilə mümkün deyil və məhkəmənin verdiyi qərarın icrası da təmin edilir. Yəni ki, pozuntunu yüksək vəzifəli məmur etdiyi halda belə məhkəmə qərar qəbulunda həmin məmura heç bir xüsusi imtiyaz verə bilməz və pozuntunu görməzdən gələ bilməz. Növbəti vacib məqam demokratiyanın əsas komponenti olan seçkilərdir. Korrupsiya hallarında hakimiyyət nümayəndələri iştirak edirlərsə, yaxud da onların nəzarət etdiyi dövlət təsisatlarının səhlənkarlığı nəticəsində korrupsiya halları cəzalandırılmırsa, o zaman vətəndaşların seçkilər vasitəsilə başqa siyasi qüvvəni hakimiyyətə gətirmə imkanı var. Məhz buna görə demokratik sistemlərdə hakimiyyətlər daha şəffaf, hesabatlı olur, korrupsiya hallarına qarşı sərt mövqe nümayiş etdirirlər. Digər məqam siyasi iştirakçılıq və bütövlükdə ictimai fəallıqdır. Demokratik cəmiyyətlərdə insanların bir araya gəlməsi, təşəbbüslər irəli sürməsi, hökumət qarşısında tələblər qoyması və hökuməti sorğulaması daha asəndir. Bu fəallıq hökuməti daha hesabatlı edir. Bir sözlə, siyasi və ictimai müzakirələr zamanı kimsə korrupsiya hər yerdə var deyəndə təbii ki, haqlıdır. Ölkələri fərqləndirən korrupsiyanın mövcud olub-olmaması deyil, korrupsiyaya qarşı necə mübarizə aparılmasıdır. Epizodun sualı: hansı korrupsiya halı ilə rastlaşmısınız və həmin halın aradan qaldırılması üçün nə təklif edə bilərsiniz? Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.